Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Qanunun birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində xoş gördük sizləri. Bugünkü verilişimiz Gənclər Gününə həsr olunub. 1996-cı il. Ümummilli lider Heydər Əliyevin gənclərin birinci forumunda çıxışı. Məhz bu çıxış həqiqətən də böyük tarixi bir çıxış idi. Gənclərin qarşısında qoyulan missiya. Gənclər bizim ölkəmizin gələcəyidir. Və üstündən bir il sonra 1997-ci il ölkəmizdə 2 fevral Gənclər Günü kimi qeyd edilir. Mən istərdim ilk olaraq sizə məhz Gənclər Günü ilə əlaqədar qonaqlarımızı təqdim edim. Azərbaycan Dövlət Akademik Filarmoniyasının quruluşçu rejissoru, Gənclərə Dəstək Layihəsinin koordinatoru, musiqişünas Ayla Kərimova Zəkəriyə. Xoş gəlmişsiniz.
Respublika və beynəlxalq müsabiqələr laureatı, prezident təqaçısı, piyanoçu Vüsalə xanım Babayeva. Siz salamlayıram. Bəstəkarlar İttifaqının üzvü, prezident təqaçısı Vüqar Məmmədzadə. Xoş gəlmişsiniz. Azərbaycan Dövlət Akademik Opera Balet Teatrının solisti, prezident mükafatçısı, vokalçı Atəş Qarayev. Atəş, sizi salamlayıram. Ayla xanım, ölkəmizdə hər zaman gənclərə böyük diqqət və qayğı var. 1997-ci ildən etibarən 2 fevral Gənclər Günü kimi qeyd edilməsi bu böyük bir bayrama çevrildi gənclər üçün. Eyni zamanda bu siyasət bugün də uğurla davam etdirilir. Gənclərin istər ölkəmizin xaricindən təhsil alması, Heydər Əliyev Fondunun prezidenti, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyeva tərəfindən gənclərə göstərilən xüsusi qayğı, onların təhsil məsələləri, eyni zamanda istedadlı tələbələrin gələcək fəaliyyətinin inkişaf etdirilməsi məhz dövlətimizin ən aparıcı prioritet məsələlərindən biridir. Və Akademik Filarmoniyada 5 il öncə, məhz bizim gözlərimizin önündə, mən onda Mədəniyyət Kanalında çalışırdım, belə bir layihə formalaşdı. Və bu layihənin ideya müəllifi mənim çox yaxın dostum, Respublikanın xalq artisti, devrimizin gözəl piyanoçusu, Akademik Filarmoniyanın direktoru Murad Adıgözəlzadə və koordinatoru da, baş koordinatoru sizsiniz. Və bu 5 il ərzində mən tam səmimi olaraq deyəcəm bunu bir tamaşaçı kimi, siz bir çox layihələrə imza atdınız və buna görə sizə xüsusi təşəkkürümü bildirirəm. Və illər ərzində, 5 il ərzində bizim gənc musiqiçilər bilavasitə sizin səhnəni, eyni zamanda kamera və orqan musiqi zalında vaxtaşırı olaraq keçirilən sizin layihələriniz bilavasitə gənclərə böyük bir təkan verdi. Bu qayğı, eyni zamanda bu diqqət sizin gənclərə inamınız, gənclərə etimadınız və mən istərdim ki, bütövlükdə bu layihənin yaranması və təbii ki, qarşıda olan məqsəd haqqında siz ətraflı özünüz danışasınız. Buyurun, Ayla xanım. Təşəkkürümü bildirəm, Ramil müəllim. İlk öncə çox sağımı bildirəm ki, bu gözəl doğma bizi birləşdirən mədəniyyət verilişinə dəvət etmişsiniz. Sağ olun. Bu veriliş bizim üçün çox doğmadır və sevə-sevə də izləyirik. Bəli, çox düzgün vurguladınız. Gənclər tarixin bütün dövrlərində inkişafın hərəkət verici qüvvəsi olub və onların gücündən səmərəli istifadə olunanda ölkə tərəqqi edir, insanların dünyaya baxışları təzələnir. Və Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında da gənc istedadlı musiqiçilərə xüsusi diqqət göstərilir. Və 5 il bundan öncə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin dəstəyi ilə xalq artisti Filarmoniyanın direktoru Profesor Murad Adıgözəlzadə tərəfindən belə bir ideya irəli sürüldü və onun təşəbbüsü ilə gənclərə dəstək layihəsi yarandı. Və layihənin adından da görmək olar ki, məlumdur ki, gənc istedadlı musiqiçilərin səhnəyə çıxarılmasında, onların səhnə fəaliyyətinin işıqlandırılmasında çox böyük dəstək olur bu layihə. Düşünürəm ki, Gənclərə Dəstək layihəsi Respublikamızın mədəni həyatında əvəz edilməz rol oynayır. Və ümumiyyətlə, Azərbaycan Dövlət Akademik Filarmoniyası həm milli, həm klasik musiqinin, deyərdim ki, təkrarsız mədəniyyət ocağıdır, təbliğat ocağıdır. Və bu illər ərzində, 5 il ərzində həm filarmoniyanın, həm də kamera və orqan musiqi zalında mütəmadi olaraq bir sıra tədbirlər və nəinki konsertlər, hətta festival və müsabiqələr də təşkil olunmuşdur. Bu konsertlər deməli, müxtəlif janrları əhatə edirdi, müxtəlif mövzulara həsr olunmuşdur. Burada biz vokal musiqisi axşamı, fortepiano, kamera, instrumental musiqi axşamlarının da adlarını qeyd edə bilərik. Atəş, 44 günlük müharibədə iştirakınız üçün və eyni zamanda biz hamımız bunu bilirik, eyni zamanda biz qazilərimizə təşəkkür edirik. Bu vətənpərvərinizə görə sizə təşəkkür edirəm, bir Azərbaycan vətəndaşı olaraq. Bizim borcumuzdur. Var olun. Mən sizinlə həmişə fəxr edirəm. Qiyabi də hər zaman sizi tanısam, sizin istedadınız bəllidir və ifanız, ifa üslubunuz, klasik musiqiyə məhəbbətiniz, bunlar hamısı qürur vericidir. Mən istərdim ki, məhz bu janra, klasik ifaçılığa məhəbbət hardan yarandı? Yəni, ailədə var idi mi
musiqiçi? Yəni, bəs istərdim, ətraflı özünüz danışasınız. Uşaqlıqdan bizim evdə ümumiyyətcə klasik musiqiyə çox qulaq asılırdı. Rəşid Beybudov, Müslüm Maqamayev. Demək olar ki, mən hələ onların musiqiləri ilə, onların sənətləri ilə böyümüşəm. Onlara qulaq asa böyümüşəm. Həm də mənim ana-babam özü Şirvan bülbüllərindən olub. O vaxt o Şamaxıda yaşayıb, muğam dərsləri də verib. Hətta deyilənə görə o qədər gözəl səsi olub ki, kəndin bir başından o oturub oxuyanda o bir başından səsi eşidilirmiş. O qədər zil, gözəl səsi olub. Hətta dəfələrlə Əhsən Dadaşov, məşhur tarzənimiz, onun dalıca gedib ki, gətirsin onu Bakıya, televiziyaya çıxsın. Amma ki, o istəməyib televiziyaya çıxmağı. O deyil ki, elə mənə müəllimliyi eləmək yetərlidir. Və əxsuslar olsun ki, cavan yaşında rəhmətə getdiyi üçün ölkəyə daxilində çox elə tanınmadı. Çünki 25 yaşı var idi rəhmətə gedəndə. Demək olar ki, mən düşünürəm ki, genetik olaraq bu mənim babamdan keçib bu səs. Siz onda Şamaxıdan doğmuşsunuz. Əslimiz Şamaxıdandır, bəli. Amma özüm Bakıda anadan olmuşam, Bakıda böyümüşəm. Və musiqiyə də həvəs, elə Rəşid Beybudovdan, Müslüm Maqamayevdən, bu həvəs də məndə anamı yaradıb. Çünki anam klasik musiqini çox sevirdi. Hətta operalara evdə qulaq asırdı, Rəşid Beybudova, Müslüm Maqamayev. Demək olar ki, uşaqlığım elə anamın dinlədiyi, anamın oxuduğu klasik musiqilərlə keçir. Çünki anamın özündə gözəl səsi olub, amma musiqi ilə məşğul olmayıb. Və ailədə bu məhəbbət, bu istək klasik musiqiyə sizə gətirdi musiqi məktəbinə. Bəli, bəli. Və onun da necə olduğunu sizə danışım. Maraqlıdır, buyurun. Haradasa 5-ci sinifdə oxuyurdum məktəbdə və mənim müəlliməm Rufina Barisovna bizə musiqi dərsindən dərs deyirdi. Günlərin bir gün elə belə hamını oxudurdu və birdən saxladı bizləri. Dedi ki, kim idi o elə zildən, bəlkdən, hamıdan bəlkə oxuyan? Mən səsimi çıxardım. Təbii ki, mən bildim ki, bu mənəm. Səsimi çıxarmadım. Düşündüm ki, yəqin indi danlanacam. Dedi, eyb yox, təzdən oxuyun. Təzdən oxuduq və təzdən saxladı. Müəllimə barmağını işarə elədi, sən, gəl bura. Yaxınlaşdım, dedi ki, bəs sabahları mütləq valideynin mənə yaxınlaşsın, yanıma gəlsin. Siz də həyəcanlandınız ki, görəsən nə olur? Təbii ki, mən dedim, görəsən nə qəbahat işləmişəm ki, valideynim çağırılır. Anama dedim, anam da təbii ki, o da düşündü ki, yəqin ki, nəsə bir qəbahat işləmişəm. Amma əslində çox sakit uşaq olmuşam. Və anam gəldi, müəlliməyə yaxınlaşdı səhərsi gün. Müəllimə isə dedi ki, bəs sizin oğlunuzun gözəl səs düyümü var, gözəl səsi var və hesab edirəm ki, mütləq musiqi ilə məşğul olmalıdır. Və bundan sonra demək olar ki, mənim həyatımda bir başlanğıc nöqtəsi oldu bu. Süleyman Ələsgərov adına musiqi məktəbinə başladım. Gözəl. Orada həm xanəndəlik dərslərinə gedirdim, həm fortepiano dərsləri alırdım. Və 3 il muğamla məşğul olduqdan sonra mən özüm-özlüyümdə dərk elədim ki, mənim yolum xanəndə kimi, xanəndə yolu olmamalıdır. Üslub klasik vakalar. Üslub o deyil. O da məndə, mən onu necə anladım, onu deyim sizə. Mən uşaq idim, yadıma gəlir ki, televizordan atam 3 tenora qulaq asırdı. Pavarotti, Domingo, Carreras, onlar oxuyurdular. Atam mənə dedi ki, bax gör, nə gözəl oxuyurlar. Əsr sənət belə olar, belə oxumaq lazımdır. Bu həvəs mənə elə həmən o gündən yarandı. Bu klasik musiqini sevdim, onları eşidəndən sonra daha çox sevməyə başladım. Və artıq 3 il muğamla məşğul olduqdan sonra qərara gəldim ki, mən klasik vokalla məşğul olmalıyam. Və demək olar ki, elə o dönəmdən başladım sırf klasik musiqiyə. Və gəldiniz artıq Bakı Musika Akademiyasına. Ondan qabaq başqa müəllimlərlə, Rəna xanımla məşğul olmuşam, Rəna Əliyevə ilə özü Vayen Orkestrdə çalışıb. Bəli, bəli, bəli. Rəhmətlik Ziya Bağırovla çalışmışam. Bəli, və bu teatrda uzun illər dirijor olub. Bəli, bəli, uzun illər. Mənim ilk tamaşam da məhz o dirijorun aparıcılığı ilə olub. Və ondan sonra Rəna xanım mənə dedi ki, bəs gəl səni Bakı Musiqi Akademiyasına aparım, orada çox gözəl müəllimimiz var, Hüseyin Əliyev. Bəli, gözəl pedagog. Profesorumuz, əməkdar artistimiz. Özünüz bilirsiniz ki, demək olar ki, bizim solistlərimizin bir çoxu onun tələbəsidir. Fərid Əliyev, Anton Feştan, Fidan Hacıyeva, Cahangir Qurbanov. Çox tələbələri var. Azər Rızazadə də özü Hüseyin müəllimin tələbəsidir. Və Hüseyin müəllimlə çalışmağa başladım. Elə o gün, bugün mən elə Hüseyin müəllimlə çalışmağı da davam edirəm. Bəli, uğurlar diləyirəm sizə. Çox sağ olun. Mən bilirəm ki, siz bir müddət bu teatrda çalışdınız. Bəli, bəli. 3 il çalışmışam. 3 il, indi isə opera və balet teatrına çalışdınız. Mən sizə uğurlar diləyirəm xidməti fəaliyyətinizdə. Çox sağ olun. Hər zaman yüksəklikdə, zirvələrdə olasınız. Vüqar, siz Azərbaycan Bəstəkarlar İttifaqının üzvüsünüz.
bu gözəl bir nailiyyətdir. Gənc ikən Bəstəkarlar İttifaqının üzvü olmaq, yeni əsərlərə imza atmaq bu gəncliyə böyük bir inamdır, böyük etimaddır. Bugünkü musiqinin öz tələbləri var, bugünkü musiqinin özünün belə desək, qanunları var, hansı ki burada biz müasir devrinlə mütləq ayaqlaşmalıyıq. Artıq düzdür, klassizm, klassik ənənələrinə söykənərək, amma müasirliyi daha çox önə çəkməliyik. Bəstəkarlığa həvəs, məhəbbət necə yarandı sizdə və bugün bir gənc olaraq ölkəmizin musiqisi üçün hansı faydalarınız dəyir? Buyurun. Qeyd etmək istərdim ki, mənim də musiqiyə həvəsim evdən başlamışdı. Daha çox dəqiq desək, mənim anam Maya Qafarova, Bakı Musiqi Akademiyasının professoru və uşaqlıq dövründən klasik musiqiyə və o cümlədən də yeni əsərlərə, o dövrdə yazılan yeni əsərlərə marağım olub həmişə. Və standart olaraq hamı kimi musiqi məktəbində yollanmışam və təbii bir çox uşaqlar kimi qarşımıza bir prinsip qoymamışdıq, bu musiqini davam edəcək yoxsa yox. Elə oldu ki, illər keçdi, məktəbin son illərində artıq bu sənətə marağım yarandı. Mən tarix ixtisası üzrə təhsil alırdım və o cümlədən də musiqi məktəbini bitirdikdən sonra Asa Zeynal adına musiqi kollecinə daxil olmuşum tarix ixtisası üzrə. Təhsil aldığım dövrdə artıq ikinci və üçüncü kurslardan bəstəkarlığa marağım var idi. Ən çox da film musiqilərindən çox maraqlanırdım dərindən. Yəni, böyük təpki verirdi mənim üçün. Elə oldu ki, o dövrdən bizim görkəmli bəstəkarımız, Allah rəhmət eləsin, Arif Melikov, Bakı Musiqi Akademiyasının kafedra müdürü idi. Bəli. Və təbii, o kafedraya daxil olmaq üçün tüm bəstəkarlar Arif müəllimin tövsiyəsi ilə daxil olurdu kafedraya. Mən orada ilk müəllimim Pərviz Quliyev olmuşdu bəstəkarlıqdan. Məşğul olundan sonra bir neçə fərqli janrlarda, əsasən fortepiano janrının əsər yazandan sonra imtihan verərək qəbul oldum kafedraya Arif müəllimin təşəbbüsü ilə, belə desək. Sonradan Aydın Əzmov sinifində bitirmişəm, təhsil almışam və bitirmişəm. 2019 ildə bitirəndən sonra mən qəbul oluram Düsseldorf şəhərində, Almanya Düsseldorf şəhərində yerləşən Robert Schumann adına Hofschule. Orada bəstəkarlıq, klasik bəstəkarlıq və o cümlədə film müzik, yəni film musiqisi üzrə iki müəllimlə dərs alıram. Oliver Schneller və Mix Mastering üzrə Kenny Jones. Bu mənim növbəti yaradıcılığımda və musiqi baxışımda dəyişikliklər baş verdi. Çünki yeni müasir təpkidə baş verən texnologiyalar və onların bir-birinə vəhdəti və musiqi yazı ənələri daha aşırılandı məndə o dövrdə. Bir il təhsilimi aldıqdan sonra təbii mən də 44 günlük Vətən müharibəsi qazisiyəm. Oradan ölkəmə qayıtmışdım və könüllü olaraq döyüşlərdə iştirak eləmişdim. Nə gözəl. Şükür Allaha, hər şey bitəndən sonra yenidən öz işimə qayıtmışam və fəaliyyətimi göstərirəm. Bu işdə mənə daim dəstək olan Azərbaycan Respublika Xalq Artisti bəstəkar Firəngiz xanım Əlizadədir. O cümlədən mənim müəllimim və hal-hazırda da işim daha çox film musiqisi ilədir. Çünki mən bir neçə dənə qısa metrajlı və tam metrajlı Almaniyada çəkilən Genesis filminin bəstəkarıyam və bu yaxınlarda da S-Film və Netflixin çəkdiyi The Rise of Autumn-un ikinci sezonunda bəstəkarıyam. Düşünürəm, durmadan çalışmaq lazımdır və hal-hazırda da həm klasik səbqidə çalışıram, həm fərqli janrlarda əsasən və düşünürəm ki, durmadan işləmək lazımdır ki, musiqi günü-gündən artır və insanların baxışı da günü-gündən dəyişilir. O yöntəmdə işləmək lazımdır və çalışmaq lazımdır. Təşəkkür edirəm. Minnətdaram və siz hər ikiniz nümunəvi Azərbaycan gəncisiniz. Musiqiçi olaraq bu qədər vətənə bağlı olasan və yaradıcılıqla eyni zamanda vətənə sevgin olsun. Bax, görürsünüz, hər ikiniz də ailədən bu tərbiyə gəlir. Bax, sizdə Maya xanım bizim Azərbaycan musiqiçilər arasında, musiqişünaslar arasında hər zaman elə o da elmə, təhsilə, musiqiyə bağlı olan bir adam olub. Mənim xatirimdədir, mənim uşaqlıq illərimdə, Atəş deməli,
Mən balaca onda uşaq idim. Mobil müəllim mənim əlimdən tutub Bakı Musiqi Akademiyasına getirdi. Maya xanım onda Vasif Adgözalov, Süleyman Ələsgərov və Maya xanım da o illərdən mən tanıyıram ki, nə qədər ziyalı, belə mədəni bir kübar bir xanım idir və təhsildə də yenə dediyim kimi böyük bir onun xidmətləri olub və o da bariz nümunədir. Mən salam deyirəm və uğurlar deyirəm. Salih xanım, siz Azərbaycanımızın gənc olaraq musiqisini ölkəmizin hüdudlarından təbliğ edirsiniz. Bu çox gözəl bir nailiyyətdir. Mən istərdim ki, sizin musiqiyə, klassik musiqiyə həvəsiniz hardan yarandı? Buyurun. İlk öncə sizə təşəkkürümü bildirirəm dəvətiniz üçün. Əslində mənim də elə klassik musiqi sahəsində olmağım heç də təsadüfi deyil. Burada da yenə də genetik irsi faktor öz rolunu oynayır. Çünki anam piyanoçu, bəstəkar, sənətşünas üzrə fəlsəfə doktoru Sevda xanım Məmmədlidir. Ay, nə gözəl. Sevda xanımın siz qızısınız. Bəli, bəli. Salam deyirəm Sevda xanımı. Sevda xanım həqiqətən çox belə bizim musiqimiz üçün çalışan, hər zaman yeni-yeni töhfələr verən bir xanım. Çox təşəkkür edirəm. Və belə deyim də, doğduğun andan etibarən evdə o gözəl musiqi sədalarını eşitmək və həm piyanoçu, həm bəstəkar olması anamın, yəni həm digər əsərləri ifa etməyə, həm özünün əsərləri yaratmağı və mənim o, belə deyək, musiqinin sehrinə qapılmamağım mümkün deyildi.
Ona görə də məndə də artıq kiçik yaşlarından musiqiyə böyük həvəs var idi. Mən hətta xatırlayıram kiçik yaşlarımda anam fortepiano da ifa edəndə mən də istirdim ifa etmək. O da mənim əlimdən tuturdu, ancaq özü təbii ki ifa edirdi. Və mən uşaq düşüncəsi ilə elə bilirdim ki, özüm ifa edirəm. O qədər sevinirdim ki, belə deyək. Və bu həvəsimi görüb anam məni 6 yaşımda Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının nəzdində orta ixtisas musiqi məktəb studiyasına belə deyək, apardı fortepiano sinifinə. O belə deyək, Bakı Musiqi Akademiyası kimi əzəmətli, gözəl bina, 6 yaşlı uşaqda bir qədər həyəcan, bir qədər də sevinç hissi təbii ki doğurdu. Ancaq mən bilməzdim ki, həyatımı bundan sonraki uzun illəri də məhz akademiya ilə bağlı olacaq. Məhz burada 11 il təhsil aldım mən, əməkdar müəllim Ayşə xanım Əliyevanın sinifində. Daha sonra 2014-cü ildə bakalavr pilləsinə daxil oldum, Profesor Oktay Abasquliyevin sinifinə. Və onun vəfatından sonra, Allah ona qəni-qəni rəhmət eləsin, mən təhsilimi Profesor Nərminə xanım Quliyevanın sinifində davam etdirdim. 2018-ci ildə burada magistr pilləsi üzrə təhsilimə başladım və 2020-ci ildə bu təhsil pilləsini də fərqlənmə ilə bitirərək artıq bitirdikdən sonra məhz bu akademiyada mənə doğma olan, kifayət qədər doğma olan bir məkanda artıq çalışmağa başladım və hal-hazırda orada çalışmaqdayam konsertmeyster olaraq. Bu illər ərzində bir çox müsabiqələrdə, konsertlərdə təbii ki iştirak etmişəm. Bir sıra beynəlxalq müsabiqələr, bunlar Bolqarıstan, Almanya, Estoniya və ən son Çexiya kimi ölkələrdə birincilik və Grand Prix əldə etmişəm. Və bütün uğurlarıma görə prezident təqaüdünə layiq görülmüşəm 2012-ci ildə və adım Azərbaycan Gənc İstedadlarının Qızıl Kitabına daxil edilib. Və mən düşünürəm ki, bunun kimi bir sıra mükafatlar əslində onun elə bariz nümunəsidir ki, bəli, Azərbaycanda həqiqətən də yaradıcı və istedadlı gənclərə çox böyük diqqət və qayğı var və biz də təbii ki, çalışırıq ki, bizə göstərilən etimadı doğruldaq və belə deyək, Azərbaycan musiqi mədəniyyətini layiqincə təbliğ edək. Təşəkkür edirəm sizə. Bu sizdə çox gözəl alınır və layiqincə də təmsil edirsiniz, təbliğ edirsiniz və sizə uğurlar diləyirəm mən. Aylə xanım, mən yenidən məhz gənclərə dəstək layihəsinə qayıtmaq istəyirəm. Çünki gənclərə dəstək layihəsi bayaqları verilişimizin önündə də mən qeyd elədim ki, neçə gənclərə bu böyük bir təkan verdi. Və bu layihə çərçivəsində istər klassik musiqi ilə məşğul olan ifaçılar, istər milli musiqimizlə məşğul olan ifaçılar, istər müxtəlif janrlarda rəqs də bildiyimə görə və bir çox musiqi alətlərində ifa edən ifaçıları siz
artıq təbliğ edirsiniz. Mən istərdim ki, efir vasitəsilə siz bildirəsiniz tamaşaçılara ki, bura necə gənclər müraciət eləyə bilərlər, üzv ola bilərlər. Yəni bu proses necə olur? Sizə müraciət edirlər, siz onları dinləyirsiniz, müəyyən baxış mı keçirirsiniz? Yəni mən istərdim ki, bu arada ətraflı özünüz danışasınız. Buyurun. Bəli, çox sağ olun sualınıza görə. Əslində bu sual çoxlarına maraqlıdır. Necə seçim aparılır, kimlər qatılır konsertlərə, layihə iştirakçıları. Deməli, konsertlərdə layihə çərçivəsində mütəmadi olaraq Respublika və Beynəlxalq Müsabiqələr laureatları, prezident təqaüdçiləri iştirak edir və bu da öz deməli, bir tərəfdən o bir musiqiçilərə, digər musiqiçilərə təkan verir öz üzərlərində daima çalışmaqları üçün, daima yeni adlar qazanmaqları üçün. Deməli, amma bu demək deyil ki, təkcə laureatlar layihə çərçivəsində çıxış edir. Bizim kiçik istedadlı musiqiçilərimiz də, balaca istedadlarımız da yaddan çıxmır. Onlar da çox böyük həvəslə, sevgi ilə və çox ciddi hazırlaşıb layihə çərçivəsində konsertlərdə iştirak edə bilərlər. Seçimimiz də, bəli, biz məktəb direktorları ilə, institut direktorları ilə mütəmadi olaraq söhbətlərimiz olur, dinləyişlərimiz olur və bu səpkidə seçirik. Bəstəkarlıq məktəbinin çox gözəl davamçıları da, gənc bəstəkarlar da yer alır layihə çərçivəsində və onların kiçik həcmli əsərləri, istər ki, fortepiano üçün kamera instrumental əsərləri, vokal və hətta orkestrla da çıxışlarına şərait yaradılır və buna nümunə olaraq bugün Vüqar Məmmədzadə də əyləşib bizi birləşdirir mədəniyyət verilişində onun kvarteti səslənmişdir 2019-cu ildə filarmoniyanın səhnəsində. Gənc bəstəkarlarımız hətta festivallarda da iştirak edib. Neçə il bundan öncə Gürcüstanda keçirilən festivalda çox gözəl nailiyyətlər qazanmışlar, diplomlarla qayıtmışdılar. Milli musiqi alətlərimiz Milli Sərvətimizdir adlı. Hər ay filarmoniyanın səhnəsində deməli, Azərbaycan Respublikasının xalq artisti Ağverdi Paşa rəhbərliyi altında Xalq Çalğı Alətləri Orkestrinin müşayiəti ilə milli musiqi ifaçılarımız deməli bu orkestrdən çıxışlar edir və çox gözəl bir haldır ki, nəinki Bakıdan, şəhərimizdən, məktəblərdən, institutlardan qatılırlar. Hətta bölgələrdən də qatılan iştirakçılar var. Sizə necə müraciət edirlər? Mütləq şəkildə biz həmin gəncin öyrənirik ki, birinci növbədə harada təhsil alır, hansı musiqi məktəbində, deyərdik ki, hansı mədəniyyət ocağında, təhsil ocağında, konservatoriyada, Bakı Musiqi Akademiyasında. Yaş məhdudiyyəti nə qədərdir? Yaş məhdudiyyəti, ümumiyyətlə, gənclər 14-29 yaşa qədər gənc sayılır Azərbaycan Respublikasında. Sadəcə olaraq o qədər yəni, həvəslidirlər bizim kiçik iştirakçılarımızda, istedadlarımızda. Biz artıq fikirləşdik ki, bir neçə ildir ki, artıq ikinci sinif, üçüncü sinif şagirdləri də hətta bəli, iştirak edə bilərlər bizim səhnələrdə, filarmoniyada və kamera vərqan, musiqisi zalında. Gözəl, mən sizə uğurlar diləyirəm, Aylı xanım. Çox sağ olun. Atəş bəy, yeni uğurlar, yeni yəni qarşıda olan planlar barədə istərdim danışasınız. Buyurun. Belə deyim də, biraz keçmiş işlərin barədə danışmaq istərdim. Buyurun. Mən bayaq qeyd elədiyiniz kimi 3 il bu teatrda Azərbaycan Dövlət Akademik Musiqili Teatrında salist işləmişəm və bir gün mənə dedilər ki, Bakı Musiqi Akademiyasını dinləyiş keçiriləcək, Bolşoy Teatrı oranın gənclər truppasının müdürü Dmitri Vidovin Bakıya gəlir, bəs sən də mütləq özünü orada sına. Dostlarımın mənə təkidlərindən sonra özümü sınadım və dinləyişlərdən uğurla keçdim. Gözəl. Bolşoy Teatrı dəvət aldım. İkinci, üçüncü tur Bolşoy Teatrıda böyük səhnədə oxudum və orada da uğurla keçdikdən sonra 2019-cu ildə artıq Bolşoy Teatrının gənclər truppasının ilk Azərbaycanlı solisti kimi çalışmağa başladım Moskvada. Haradasa bir ilə yaxın mən orada çalışdım və sonra pandemiya başlayanda dedilər 6 ay iş olmayacaq. Bildiyiniz qədər bütün dünya bəli, yəni o vəziyyətdə, eyni vəziyyətdə oldu. Və mən qərar aldım ki, öz ailəmin yanına qayıdım, vətənimə qayıdım. Və elə də oldu, qayıtdım Bakıya, sonra bildiyiniz qədər müharibə başladı, müharibəyə getdim və müharibədən qayıdandan sonra mən
Türkiye'den Ankara Dövlət Opera Balet Teatrına dəvət aldım. Oranın direktoru Murat Karahan məni Salis kimi Ankara'ya dəvət elədi. Mən artıq demək olar ki, sənətlərimi hazırlayan müddətdə mənə İtaliyadan xalq artistimiz Yusif Eyvazov zəng elədi və dedi ki, Ateş İtaliyada San Carlo Teatrından yapıldı. Təzəlikcə gənclər truppası yaradırlar və ora solistlər lazım olacaq. Sənə məsləhət görərdim ki, sən də özünü bir sınayasan, sənətlərini göndər və özünü sına. Təbii ki, mən düşündüm, necə eləsən daha yaxşı olar və qərara gəldim ki, İtaliyaya sənətlərimi yollayım və sənətlərimi yolladım, onlar bəyəndilər və canlı ifa üçün məni İtaliyaya dəvət elədilər. 2021-ci ilin iyul ayında mən İtaliyada Neapolda oldum, orada canlı ifa elədim və canlı ifa turunu da uğurla keçdim, oranın gənclər truppasına solist seçildim. Oktyabr ayında əslində mən orada olmalıydım, İtaliyada olmalıydım. Sadəcə olaraq əksuslar olsun ki, pandemiya ilə bağlı olaraq yəni İtaliyaya gedə bilmədim və hal-hazırda da Azərbaycan Dövlət Akademik Opera Balet Teatrında çalışmağa başlamışam. Gələcəyə aid planlarım isə təbii ki, öz vətənimdə çalışmaq, öz üzərində çalışıb daha çox inkişaf etmək və yenə də ölkəmizi, dövlətimizi Avropada, dünyada əlimdən gəldiyim qədər tanıtmaq. Hansı tamaşalar üzərində hazırda çalışırsınız? Hal-hazırda Donizettinin Nimarina operası üzərində çalışıram. Svadba Figaro operasını hazırlayırıq. Və kənd namusu Turido obrazı üzərində çalışıram. Uğurlar, uğurlar deyirəm mən çox sizə. Sağ olun. Mən istərdim Vüqar bəy sizdən, yəni hazırda indi gələcək planlarınız haqqında danışasınız. Bu barədə özünüz ətraflı məlumat verəsiniz. İnşallah qarşıda qoyulan planlar çoxdur. Düşünürəm Allahın izni ilə gerçəkləşər bunlarda. Qeyd elədiyim kimi, siz də bayaq qeyd elədiniz, klasik janrda film janrı fərq eləmir, mahnı janrı ya bütün musiqi səhvkisində nə baş verirsə çalışıram, o yöntəmlərdə çalışıram, işləyim ki, daha rahat, daha düzgün şəkildə ifadə etmək lazımdır dinləyicilərə, çünki dinləyicilər fərqlidir, fərqli publika var və bu publikanı da düzgün şəkildə əldə etmək lazımdır. Yəni, düşünürəm, bəstəkarlar ümumiyyətcə fərqli janrlara da baş vurmalıdırlar, belə deyək ki, o cəhətdən də publika əldə eləsinlər. Qarşıda qoyulan planlar çoxdur təbii. Bu yaxınlarda mən hələ yeni bir əsər üzərində çalışıram, simfonik əsər. Daha çox standart səsləmə biraz tez istənilən kənar. Belə deyək, daha çox ambiyans və fərqli səs effektləri, o cümlədə simfonik orkestr. Bu bir miniatür olacaq. Kreativ yanaşmadır. Daha çox kreativ, bəli, biz tərəfdə olsa, amma dünya platformlarında artıq bu qəbul olunan qəbul bir ambisiyadır. Qəbul olunmuş, bəli, yanaşma. Yəni, mən Azərbaycan üçün nəzərdim. Azərbaycan üçün. Yəni, bu tərzdə işləyirlər. Miniatür üzərində çalışıram, artıq bitirmədəyəm inşallah. Daha çox türk abu havası və tarixi və bizim milli tariximiz və bizim köklərimizə sarılmış bir ənənəyə malik bir musiqidir. Gözəl. Və bir neçədə də xırda filmlər üzərində çalışıram. Həm Azərbaycanda, bu yaxınlarda səfirə məsələn Elvin bəyin filmi Qarabağa qayıdır filmin təqdimatı keçdi. Onu da musiqisini mən yazmışdım Azərbaycanda da. Yəni durmadan çalışıram. O cümlədən qardaş ölkə Türkiyədə çoxlu dəvətlər gəlir, həm canlı konsertlə bağlı, həm bu tərzdə. Düşünürəm, durmadan çalışmaq lazımdır. Daim Azərbaycanımızın adını uca saxlamaq lazımdır. Xalqımızın, millətimizin. Başqa bu qədər. Sağ olasınız. Amma gələcəkdə dostlarınızı unutmayın. Bizim üçün də bir nəsə tenor səsi üçün nəsə yazın. Qeyd etmək istərdim. Atış Kara bu yaxınlarda əslində Qəbələ Beynəlxalq Musiqi Festivalında mənim bəstələdiyim Ay Üzlü Nigarım romansını. O da biraz fərqli ansambl xarakterində idi. Nə gözəl. 5 alət idi. Çello, darbuka, arfa və ney. Nə gözəl. Və Ateş oxumuşdu, çox gözəl alınmışdı, düşünürəm. O cümlədən də hətta Türk Soyun da təşkilat keçirdiyi, Mədəniyyət Nazirliyinin keçirdiyi Muğam Mərkəzində Ateş orada da oxumuşdu. Sonra da əsərə
bizim değerli ifaçımız Fəxri Kazım Nicat da müraciət eləmişdi. Ve mən bəstəkar kimi kənardan da maraqlı olur ki, hər ifaçının fərqli özünə məxsus strukturda işləməsi və özünə məxsus musiqiyə yanaşması bu çox gözəl ambisiyadır düşünürəm. Yəni bu yöntəmdə işləmək lazımdır. Bəli, uğurlar diləyirəm sizə. Var ol. Sizin planlarınız nədir? Buyurun. Təhsilimlə bağlı bir yenilik etmişdim. Bu Londonda yerləşən Royal College of Music, Kral Musiqi Konservatoriyasının magistr pilləsinə daxil olmağım idi. Bu ikinci magistr pilləsi sayılır məndə. Bəli, mənim üçün çox qürur verici məqamdır ki, bu nüfuzlu konservatoriyaya daxil olan ilk Azərbaycanlı pianoçuyam. Əgər qismət olsa, inşallah ola bilsin təhsilimi orada davam etdirim. Bundan başqa təbii ki, bildiyiniz kimi pandemiya dövründə təəssüf ki, bizim konsert həyatımız bir qədər, belə deyək, fasilə vermişdi və artıq bir neçə aydır ölkəmizdə konsert həyatı bərpa olunur, digər sahələr kimi və belə deyək, mən şəxsən öz adıma deyə bilərəm, bir çox böyük motivasiyayla səhnəyə qayıtmışam. Qəbələ Musiqi Festivalında çıxışım olmuşdu, Bakı Musiqi Akademiyasının müəllimlərinin konserti çərçivəsində və gələcək üçün təbii ki, bir sıra konsertlər planımız da var, ancaq ən yaxın gələcək üçün onu qeyd edə bilərəm ki, bu fevralın 4-ü Azərbaycan Dövlət Akademik Filarmoniyasında baş tutacaq konsertdir.
Bu konsertdə mən Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri ilə dirijor Mustafa Mehmandarovun rəhbərliyi ilə Chopin'in bir sayılı Mi minor konsertini ifa edəcəm Allahın izni ilə. İnşallah. Və məs uğurlar diləyirəm sizə. Çox sağ olun, təşəkkürümü bildirirəm və məs bu konsertdə Yeni Gənclik Günləri layihəsi çərçivəsində baş tutacaq. Və gələcək üçün təbii ki, bizim planlarımız bitmir, bilirsiniz ki. Tükənməzdir, yaradıcı insan. Musiqi elə bir sənətdir ki, burada zirvə yoxdur və biz daim öz üzərimizdə çalışırıq. Və mən düşünürəm ki, burada əyləşən musiqiçilər hər birimiz ixtisasımız fərqli olsa da, müxtəlif məqsədlərimizə gedən yollar fərqli olsa da, əslində ali məqsədimiz, amalımız birdir ki, Azərbaycan musiqi mədəniyyətinə layiqincə xidmət etmək və inşallah düşünürəm ki, biz də öz əziyyətimizlə buna nail olacağıq. Çox sağ olun, mən təşəkkür edirəm sizə. Bilirsiniz, Ayla xanım, sevindirici məqam nədir? Bu veriliş artıq neçə illərdir Mədəniyyət kanalında yayımlanır və hər il 2 fevral günü Gənclər gününü biz bu verilişdə qeyd eləyəndə bu gənclər sırasında bir neçə gənclərdir ki, bu cümləni istifadə edirlər ki, fərz edək ki, Londonda, istər Amerikada, istər Avropada ilk Azərbaycanlı gənci. Bu bilirsiniz insana nə boyda böyük fərəh hissi verir, yəni ilk Azərbaycanlı, bəli. Və bunların hər biri də bizim üçün əslində böyük töhfədir. Mən sizə təşəkkür edirəm, minnətdaram. Hörmətli tamaşaçılar, qarşıdan Gənclər günü gəlir. Gənclər günü münasibəti ilə hər bir gənci biz təbrik edirik. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişinin bu dəfəki sayı Gənclər günü nəsr olunmuşdu. Gənclər gününüz mübarək. Növbəti verilişdə görüşənədək.